Real Rüya'nın baş sponsoru Lobo'yla Kölge Kara Güneş serialı takdim eder. Real Boya Azərbaycanın tikinti sektorunda son zamanlar adını öz rəngli boyaları kimi parlaq rənglərlə yazdırıb. Göz oxşayan binaların fasadlarını daha da gözəlləşdirən Real Boya 2016-cı ildən tikinti materiallarının istehsalı ilə məşğul olur. Müasir texnologiyalara uyğun olaraq istehsal olunan məhsulların ölkə daxilində satış və istifadəsindən əlavə tezliklə dünya bazarına da çıxmaq planlaşdırılır. Amir Ali'nin ürək damarlarından birini qırdıq. Demək olar ki, nəfəs almağı da çətinləşir. Sabir, görürəm tutduğunu bıraxmırsan. Vado, insan su içəndə ilan belə bulmaz. Amma mən onları suya belə həsrət verəcəm. Demək istəyirsən, İlan da yanında yalan olar. İlan sürünərək sancar. Amma mən süründürərək sancarım. Sənin vurduğunu bilirlər? Yox, bilmirlər. Onda bəlkə bilməsinlər. Yəni bildirməyəsən. Heç kimdən qorxum yoxdur. Nə də ki, durub onları gözləyəsi deyil. İrəli. İrəli demişkən. İndi sıra Hikmətdədir. Amma biraz çətin məsələ. Elə mən də onu istəyirəm. Ya ölərəm, ya qalaram. Amma bilirəm ki, ölmərəm.
Salam Sabir. Hikmətin yeri məlum oldu. Gözəl. Kimdən qalır? Heç kimlə. Təkliyi seçir. Onda durmayaq. Gedək. Sabir. Bir məsləhətimə qulaq as. Buyur Vado. Deyirəm bəlkə Hikməti Amir Əlinin adamlarının əli ilə öldürək. Başa düşmədin? Yəni bizdən yox. Öz adamından bilsin Hikmətin ölümünü. O necə olacaq? Deyək ki, Alov əlini Hikmət vurdu. Bunu sübuta yetirək. Yaxşı fikirdir. Onda Alov Əli xəstəxanada ayılmamalı. Əlbəttə. Novruz, xəstəxanaya adam göndər. Əgər Alov Əli sağdırsa, sağ qalmaz. Oldu. Hə, yeri, göyü Alov bürüsü. Şamo, dur gedək. Hara? Gedək görək kimin işidir. Biraz səbirli ol, həbib. Görək Amir Əli nə deyəcək. Şamo, gəlirsən gəl, gəlmirsən özüm gedəcəm. Həbib, sənin qədər mənim də səbim var. Amma elə deyil. Şamo, mənim şad günümdə bu şərəfsizlərin etdiklərinə bax. Kimi Alov əlini vurdular. Məni vursaydılar, doğulduğum gündə ölərdim. Kişiliklər olsaydı, belə eləməzdilər. Kişi adını sən Allah olara qoyma. Atamın vəziyyəti necədir? Yanında olsaydım bilərdim. Hələ işinə bilmirik. Əməliyyatdadır. Kim var yanında? Amir Ali. Onlar mən də gedim yanına. Gedib nə edəcəksən? Həkimlər əllərindən gələni eləyirlər. Qoy getsin Şamo, atası da. Get.
Hoş geldin Sabir. Hoş gününüze gelin. Buyurun, eşidirəm sizi. Bana hanım lazımdır. Hanım yatır. Bir sözünüz varsa çatdıraram. Alıb əlini vurdum. Ölümlə öz üzədi. Elə mən də sizə xəbər eləyəcəydim. Siz bu işlərdən əl çəkin. Xanımın əmridir. Sizin işlərlə əlaqədar əl çəkmişəm. Sadəcə hesab mənim hesabımdır. Əgər hesab sizinsə, onda sizin burada nə işiniz var? Elə ona görə də xanım lazımdır. Eşidirəm səni, Sabir. Xoş gəldin. Minnətdaram sizə, xanım. Nəsə, adamların məni görməyə gözü yoxdur. Cabbar haqqı danışan adamdır. Eşidirəm sənə. Mən Alov əlini mənim ayağımdan yaraladığı üçün vurdum. Yaxşı eləmsən. Onları o da azdır. Mən sizinlə təklikdə danışmaq istəyirəm. Cabbar, bizi bağışla. Düşünürəm ki, Əmir Əli hikməti öldürsün. Nə deyirsiniz? O necə olacaq? Alov əlinin vurulmağını hikmətin üzərinə qoyaq. Yaxşı fikirdir, amma çətin işdir. Heç də çətin deyil məncə. Sizdən bir istəyim olacaq. Buyur. Sadəcə bu adamı Hikmətlə görüşə göndərin. Mənə onların bir yerdə bircə şəkil lazımdır. Cabbarı? Ha, Cabbarı. Və o şəkili də Əmir Əliyə aparacağım. Və onu inandıracağım. Sonra da Əmir Əli işi mənim əlimdən olduğunu biləcək, ha? Ha. Amma siz güvəndə olacaqsınız. İnanın mənə. Cabbar mənim güvənli adamımdır. Öl desəm öləcək. Amma Əmir Əlinin adamları onu aradan götürərlər. Narahat olmayın. Mən sizə daha güvənli adam verəcəm. Yaxşı. Cabbar. Cabbar! Buyurun, xanım. Sən Hikmətin yanına get. Ona dinən ki, sübut əlimizdədir. Xanım da səni çağırır. Baş üstə. Özü də tək getmə. Sabirin adamlarından birini götür. Ehtiyac yoxdur, xanım. Özüm gedərəm. Var ehtiyac, var. Əgər sizə varsa, gəlsin gedək.
Səncə kimin işi ola bilər? Namərdin. Amma güllələr önlən deyib. Namərd o demək deyil ki, arxadan bura. Qaçıb getməyə belə namərdlikdir. Bəli, sabır ola bilər. Bu dəqiqə mənə maraqlı olan Alıvəlinin yaşamağıdır. Abbas. Buyurun. Həbiblə Şamını çağır bura. Oldu. Dur. Mən özüm birazdan gedəcəm. Həkim. İnşallah bir şey olmaz. Şükür Allah'a əməliyyat uğurlu keçdi. Şükür Allah'a. Sabah inşallah başqa otağa keçirərik. Həkimlər bizə Allahın əmanətidir. Allah sizləri qorusun. Gec də olsa peşə bayramınız mübarək olsun. Çox sağ olun. Borcumuzdur. Əsassız sağ olun. Bağışlayın, mən gedim. Real Boyanın baş sponsorluğu ilə Kölgə Qara Günəş serialı reklamlardan sonra davam edəcək. Real Boya Azərbaycanın tikinti sektorunda son zamanlar adını öz rəngli boyaları kimi parlaq rənglərlə yazdırıb. Göz oxşayan binaların fasadlarını daha da gözəlləşdirən Real Boya 2016-cı ildən tikinti materiallarının istehsalı ilə məşğul olur. Müasir texnologiyalara uyğun olaraq istehsal olunan məhsulların ölkə daxilində satış və istifadəsindən əlavə tezliklə dünya bazarına da çıxmaq planlaşdırılır. Real Boyanın baş sponsorluğu ilə Kölgə Qara Günəş serialı davam edir. Xanım, kim lazımdır? Ara gez. Mənə amiral lazımdır. Sonra gələrsiniz. Əkbər, Burak gəlsin. Salam. Salam. Mənə amiral lazımdır. Zamanı deyil, sonra gələrsiniz. Amma çox vacibdir. Elə bizdə də vacib vəziyyətdir. Dediyim kimi, sonra gələrsiniz. Amiralinin həyatı təhlükədədir. Başa düşmədim. Necə yəni təhlükədədir? Siz nə danışırsınız?
Bəli, təhlükədə. Özü ilə görüşdürüm məni. Mən xəbər eləyərəm. Çox sağ olun, siz gedin. Yox, özüm danışmalıyam. Xanım, bəlkə elə təhlükə sizdən başlayır. Dedim ki, gedin, mən özüm danışaram. Əgər təhlükə məndən gəlirsə, niyə gəlin bunu sizə deyim? Bilmirəm. Bu son olanlardan sonra heç Süreyya xalaya da inanmıram. Qaldı ki sizə. Nəysə, sonra peşman olacaqsınız. Bu qədər. Xanım, bilirsiniz mən haçan peşman olmuşam? Doğulduğum gün. Çıxar da ayaqqabıları, bu otur. Salam, qardaş. Oy, aleykum salam. Xəbəriniz var? De xəbərim olsun. Alov əlini vurublar. Allah rəhmət eləsin. Hələ ölməyib. Sağdır, qardaş. Diriyə də rəhmət var. Amir Əli öyrətməyib bunu sizə. Amir Əli bizə yanında dərs öyrənmək yox. Dərs öyrətmək öyrədib. Görürəm, yaxşı dərsinizi veriblər. Alov əlini vurublar. Anidən oldu. Alov əli sizin arxanızı gəlirdi. Həbibin doğum günüydü. Deyirəm, sizdə üz də var da doğum günü keçirtməyə. Daha sizə sözüm yoxdur. Neyniyə, qardaş? Qəm həmişə qəm gətirir. Dən həmişə dəm gətirir. Dəm o vaxtı dəm gətirəcək ki, böyük xanım öləcək. Dəm o vaxtı dəm gətirəcək ki, dəli Sabir öləcək. Dəm o vaxtı dəm gətirəcək ki, düşmən ağzını açıb, ey deyəndə, alnına sıxıb, hey deyəcəksən.
Haklısınız Vanlı, ne deyim? Geldim ki size Alov Əlinin haberini verim. Gəlir siz yəqin. Heç yere gelmirəm. Herkes öz cezasını səhvinə göre çekecek. Alov Əlinin nə səhv olur? Amir Əlinin səhvinə göre Alov Əli cezasını çekir. Başdan ayağa səhvsiniz. Zamanında dedim, bağışlamayaq. Salam Hikmət. Aleykum salam. Haradasan? Səhərdən sən zəng vurulam açmırsan. Onların yanında necə açsın telefonu? Başa düşdüm. Alov Əlinin yoldaşı gəlib. Görməmişəm, yuxarıda yoxdur. Yo, yoxdur. Onun işi bizə aid deyil. Bizə Hikmətin ölümü lazımdır. İnşallah öləcək. Sən çox da şübhələndirmə, qoy bilməsinlər. O gün az qala yoldaşım biləcəkdi. Amma vəziyyətdən çıxdım. Bildirmə. Bir də sənə bir söz deyim. Böyük hanım sənin hesabına pul 30 durdu. Bugünə deyib, yarısını 30 duracaq. Hə, şükür Allaha. Bircə bu işi bitirək. Amma bilsələr, ikimiz də yox eləyərlər. Unutma, pul olandan sonra sənə heç kim etsin eləyə bilməz. Orası elədir. Qardaş, içimizdə xain var. Dövr onların dövrü olub, həmişə də olacaq. Nə olub? Zaurun yoldaşı bizim Elxanla əl birdi. Hər insanın ürəyi üzündə yazılır. Onu başa düşmədim. Hələ cavansın. Zamanlı. Her şey zamanlı. Yaxşı Abbas. Sen yine de göz qulaq ol. Oldu. Ama biraz ehtiyatlı ol. Atanla mənə yadigarsın. Gidebilirsin.
Nəsə olub? Böyük xanım təkcə Zarın yoldaşına yox, İçimizdən birinə də çıxıb. Olar sizə bir söz deyim. Buyur. Niyə bu günə qədər adamınızı tanımamısınız? İndi də arxanızdan iş çevirirlər. Yaxşı deyiblər. İnsanın ən böyük səhvi üzünə gülən hər kəsi özü kimi bilməkdir. Belə də ki, narahat olmayın. Kim nə eləyirsə, özün eləyir. Bir də ki, Hikmətdən nə xəbər var? İnanın, burnumun ucu göynür onun üçün. Qucaqlamaq istəyirəm, bağrıma basmaq istəyirəm. Amma olmur ki, olmur. İşləri yoluna düşsün. Özüm sizi görüşdürəcəm. Görüş demək. Görüşdüm. Amma hələ də mənə əsəb edin. Bilmirəm niyə. Özüm danışaram onunla. Görüm dərdi nədir. Cabbar, görüşdün Hikmətlə? Bəli, görüşdüm. Demək, hər şey yolunda. Bəli, yolunda. İnşallah Əmir Əli haçan alır Hikmətin canını. İş orasındadır ki, bu dəfə Hikmətin alacağı can var. Kimin canına? Özündən soruşarsan. Nə qədər tündə olsa, öz qabını çatdırar.
Hikmət, indi gördün, mən heç kimin kütüyü deyiləm. Sən hələ oradasan? Mən 15 ildir ki, Amir Ali'nin adamıyam. Heç kimin kütüyü deyiləm. Öpürəm sən. Real Boya Azərbaycanın tikinti sektorunda son zamanlar adını öz rəngli boyaları kimi parlaq rənglərlə yazdırıb. Göz oxşayan binaların fasadlarını daha da gözəlləşdirən Real Boya 2016-cı ildən tikinti materiallarının istehsalı ilə məşğul olur. Müasir texnologiyalara uyğun olaraq istehsal olunan məhsulların ölkə daxilində satış və istifadəsindən əlavə tezliklə dünya bazarına da çıxmaq planlaşır. Real Boya, Real Boya. Sen geç.